Yani hiç haksızlık hiç vaxt cevapsız kalmır ki işteyiz. Hak edalet öz yerini tapacak. İran'da dinci insanlara karşı zorakılık hallarının adileşmesi diğer ülkelerde ciddi narahatlık yaradır. Bu ülkedeki vatandaşlarının taleyinden narahat olan Büyük Britanya onlara haberdarlık edib. Ümumiyyətlə İran'da vəziyyətin dözülməz həddə çatdığı bir sıra hesabatlarda da əksini tapıb. Böyük Britanya hükümeti İran'daki vatandaşlarına bu ülkeni dərhal tərk etməyi tövsiyə edir. Böyük Britanya Parlamentinin İcmalar Palatasının Xarici Əlaqələr Komitəsinin rəhbəri Alicia Kearns bildirib ki, İran hükümeti əcnəbi vətəndaşları şantaj məqsədiyle həbs edir, onlara işgəncələr verir və onların ölkələrinə təzyiq göstərir. Onun sözlərinə görə, rejim anti-hökumət etirazlarının güclənməsində günahı xarici güclərin üzərinə atmağa çalışır. Bu arada məlum olub ki, İranda öldürülən etirazçıların sayı 507-yə çatıb. İran Hüquq Müdafiəçiləri Qrupunun məlumatında 17 sentyabr, 27 dekabr tarixləri ərzində İranda davam edən etiraz nümayişlərində 69 uşaq olmaqla 507 nəfərin hökumət məmurları tərəfindən qətli yetirildiyi bildirilib. 12 yaşlı bu uşaq isə 3 gün əvvəl Hormozqan vilayətində polisin onun olduğu avtomobili atışa tutması nəticəsində həlak olub. Ümumilikdə 18533 nəfər saxlanılıb. Onlardan 4108 nəfərin kimliyi və saxlanılma yeri məlum deyil. Həbs olunanlardan 665-i tələbədir. Qeyd edək ki, İranın daxilində və xaricində 270-dən çox siyasi və ictimai fəal siyasi məhbusların azad edilməsini tələb edir. Bəyanatda repressiyalara, həbslərə və qətlərə son qoyulmasının, bütün siyasi və ideoloji məhbusların dərhal və qeyd-şərsiz azad edilməsinin zərurliyi vurğulanır. İran İnsan Hakları Təşkilatı isə yeni hesabatında həbsxanada olan ən azı 100 etirazçının edam hökmü veriləcəyi və ya icra ediləcəyi təhlükəsi ilə üzləşdiyini açıqlayıb. Əslində hakim rejiminin dözülməz fəaliyyətini elə məmurlar da təsdiqləyir. Tehran Miri Əlirzə Zəkaninin sözlərinə görə ölkədəki problemlərin 15% sanksiyalar, qanunları isə məmurların səriştəsizliyindən, bacarıqsızlığından və qeyrətsizliyindən qaynaqlanır. İstənilən halda bu ölkədə etirazlar səngimir. Qərbi Azərbaycan əyalətinin Soyuqla şəhərində hökumət qüvvələrinin öldürdüyü şəxslərin 40 mərasimindən sonra onların yaxınları Xamneyiyə ölüm, diktatoru ölüm şüarları səsləndiriblər. Tehranda isə azadlıqsevərlər piyada keçidinə inqilabçı şüarlar yazılmış plakat asıblar. Plakatda yazılıb: Şücaətinizi artırın. Dostlarımızın qanına and içirik ki, sona qədər mübarizə aparacağıq. Videonu qeyd olan şəxs deyir: Bura Tehranın Vəli Əsir küçəsidir. Xamneyi sonun çatıb. İranda Qasım Süleymaninin heykəlləri və bannerlərinin yandırılması kampaniyasına da başlanılıb. Etirazçılar Süleymaninin il dönümünə qədər ölkədə ona aid olan bütün banner və heykəli məhv edəcəklərinə söz veriblər. Bəxtiyar Fətullayev, ATV Xəbər.